Salam, mən Sabirli Salatın Riyaziyyat müəllimi. Bugün bazar günü olan, yəni bugün olan 9-cu siniflərin buraxılış imtahanına izahlarına baxacağıq. 05-04 2026 9-cu sinif. Birinci sualda deyir ki, əbob AB 5 olarsa, hasil də bu olarsa, cəmini tapın. Burada biz A'ya bir 5K, B'ye bir 5M versək, bunların hasili, yəni 5K ilə, səliqəli yazım, 5K ilə 5M'in cəmi 75 eləyir. Deməli, K vur M 3 eləyəcək, çünki bu 5 ilə 25, 75 25-ə böləndə 3. Bu da hansı iki qarşılıqlı sadə ədədin hasilidir? 1 ilə 3-ün. Deməli, A burada 5, B də 15-dir və ya tərsinə A 15, B 5-dir. Cavab 20, A variantı. İkinci sualda burada biz bilirik ki, hamı üçün, yəni ümumi ehtimallar cəmi 1 olmalıdır. Yəni 7x üstə gəl 2-də 7x üstə gəl x bərabərdir 1. Burada yəni ortaq məxrəci gətiririk. 2-də 14x üstə gəl 7x üstə gəl 2 bərabərdir 1. 2-də 23x bərabərdir 1, x bərabərdir 23-də 2. Bizdən 50-ni soruşduğuna görə gətirib 50-nin əmsalını 2-də 7-ni vuracağıq 23-də 2-yə. Burada 2-lər gedəcək, qalacaq 23-də 7, C variantı. Sonra 59-cu sualda funksiyasının qraf üzərində yerləşən və ordinatı 3 olan nöqtənin absisini tap. Ordinat 3 isə, yəni y 3-dür. Gətirib yazacağıq 5x çıx 17 bərabərdir 3, x bərabərdir 4, D variantı. 60-cı sualda dairənin radiusunu 5 dəfə artırsaq, onun sahəsi necə dəfə artar? 25 dəfə artar. Çünki sahəmiz düsturu nədir? Pi-nin kvadratıdır. Eğer 5 dəfə artırsa, radius da 25 dəfə artmalıdır. Əbob 36 30'u tap 6, C variantı. Düz xəttdən 4 cm məsafədə yerləşən nöqtədən bu düz xəttə hər birinin uzunluğu 5 cm olan 2 mail çəkilmişdir. Tutaq bura düz xəttimizdir. Buradan bura 4'dür. 2 dənə mail çəkilib 5 5. Deməli bunların kölgələri 3 olacaq. Nə deyir? 2 mail çəkilmişdir. Mailin oturacaqları arasındakı məsafəni tapın. Mailin oturacaqları buradır. Aralarındakı məsafə də 6. E variantı düzdür. 63-cü sualda AC deyir 7'dir, SB 14'dür, AB 21. İfadəsinin qiymətini tapın. Burada 25'dən kök 5 çıxır, 16'dan 4 çıxır, 9'dan 3 çıxır. Olur 10 çıx 4, üstə gəl 6. Bu da eləyir 12. D variantı. Tənliklər sistemini həll edin. Tənliklər sistemini biz həll eləyəndə burada artıq bizə hazır əvəzləməni verib. Y-in yerinə 2x yazacağıq. Olacaq 5x üstə gəl 2x 7x bərabərdir 21. X bərabərdir 3. X 3-dürsə y-imiz də 2-yə vuracağıq. Eləyəcək 6. Yəni D variantı. Burada sualımız qalmadı. Xeyr. 66-cı sual birinci suallardandır. A olarsa ifadəsinin qiymətini tap, aparıb yerinə yazacağıq. 3 üstü mənfi 2 vur 4'də 1 vur 3 üstü 6 vur 4'də 1. Heç bunu yazmamışdan da burada əgər 3 üstü mənfi 2A 3 üstü 6A'dırsa əsaslar eyni olduğuna görə 3 üstü 4A olacaq. Mənfi 2A ilə 6A'nı cəmləyəndə. A'nı da silib biz yerinə 4'də 1 yazsaq hasil cavab 3 olacaq. Aha. Keçdik 67-ci suala. Tənliyini həll edin. Burada müxtəsər vurma düsturudur. Mötərizələri vurub atsaq olacaq 4x kvadratı çıx 1. Eləcə də bu mötərizəni də vurub atsaq 4x kvadratı + 12x bərabərdir 35.
Bunlar ixtisar gedir. 12x bərabərdir 36, x bərabərdir 3. C variantı. 68. 30 hektar əkin sahəsi artırılıb 42 hektar oldu. Əkin sahəsi neçə faiz artdı? Bu neçə faiz artdısa birbaşa faizi tapmaq üçün 30'u 100% götürürük. 30'dan 42'ye artıbsa 12 hektar artıb. Bunu x götürürük. Bu sıfırlar ixtisar getdi. 3'ün 12'si 4. Çarpaz vurduq. X elədi 40%. Yəni C variantı. 69-cu sualda K-nın hansı ən böyük qiymətindədir? Bu cəm düzgün kəsirdir. Təbii ki, burada biz bunu dövrü kəsir kimi yazmalıyıq. Yəni dövrü kəsirləri onluq kəsirə və yaxud da adi kəsirə çevirmə şəkli. Məxrəc olacaq 90. Sürətdə 4K çıx 4 üstə gəl 90'da K4 çıx K. Biz bunları bu şəkildə yazmalıyıq. Və bu deyir düzgün kəsir olsun. Məxrəc olduğu kimi saxlayaq. Sürətdə bunları mən parçalayaram. Yəni 40 üstə gəl K çıx 4. Burada da üstə gəl 10K üstə gəl 4 çıx K. Burada çıx K ilə üstə gəl K gedəcək. Çıx 4 ilə üstə gəl 4 gedəcək. Və qalacaq 40 üstə gəl 10K böl 90. Onu ortaq vuruq çıxardıb məxrəclə ixtisar aparsaq bu sıfırları qalacaq 4 üstə gəl K böl 9. Düzgün kəsir olması üçün K burada K hansı ən böyük qiymətində? Təbii ki, burada olacaq 4. Çünki 5 versək buna bərabər olacaq. Düzgün kəsir sayılmır. Deməli cavab burada olacaq B bəndi. Kubun neçə tili var? 12. Tənasübdə 36. Tənini həll edin deyir. Çarpaz vuracaq təbii ki burada. Mənfi 3x bərabərdir 48. X bərabərdir mənfi 16. E variantı. Rəhim deyir, birinci gün kitabın 40%-ni, ikinci gün 5%-ni, üçüncü gün isə qalan 110 səhifəni oxuyub qutardı. Kitabda neçə səhifə var? Deməli, burada qalan, birinci, ikinci günlərdə qalan sözü olmadığına görə 2 gündə deməli cəmi 45%-ni oxuyub. Yerdə qalır 55%. Bu 55% 110 səhifədirsə, kitabda neçə səhifə olduğunu, yəni biz 100%-ni tapmalıyıq. Bunda bununla bu gedir. 2x bərabərdir 200. Keçdik 73. 73-də deyir, kəsirini ixtisar edin. Burada biz əsasları eyniləşdirməliyik. Yəni baxıram yuxarıda 4 var, aşağıda 2 var. Deməli mən 4'ü yazmalıyam. 2 üstü 2. Bölmə və burada 12 var. 12'ni də 2 üstü 2 vur 3 kimi yazsam, olacaq 2 üstü 2n vur 3 üstü n. Məxrəcdə də olduğu kimi saxlayırıq zaten. Vurulsun 2 üstü 2n pi 101. İndi sürətdə eyni əsasları toplasam, bunları yəni olacaq 2 üstü 2n pi 102 vur 3 üstü n. 3 üstü n çıx 1 vur 2 üstü 2n pi 101. Eyni əsaslar bilirik ki, böləndə üstlər çıxılır, əsas olduğu kimi qalır. 2 üstü 2n pi 102'dən 2n minus pi 101 çıxanda 1 qalır. Bundan da bunu çıxanda yenə 1 qalır. Yəni 3 üstü 1 o da eləyir 6. 73'də 6. Sonra 74-cü sual. 74-cü sualda bir bərabərliyin ən böyük tam həllini tapın. Bərabərliyin ən böyük tam həlli. Burada bizə x vurulsun 3 çıx kök 10 verilib. Hər tərəfdən. Bəli, biz onu ixtisar aparacağıq. Ancaq orada işarə dəyişəcək. Niyə? Çünki biz bilirik ki, bərabərsizlikdə mənfədə vuranda böləndə işarə dəyişir. Və burada da 3 kökün altında 9'dur. Yəni bu mənfədədir. Kiçikdən böyük çıxıldığına. Bunları ixtisar aparırıq, amma işarə dəyişir. X böyükdür 5,5'dən. Ən kiçik tam həlli də olacaq 6. Keçdik. 75-ci sualda bizə burada eyniliklər verilib. B bucağı ilə D bucağı. A, B 6, O, S 6. A, O da 5'dir. A, O da bizə 5 verilib. Bunu biraz
nazildir. Burada 5 verilib. İndi bizə nə deyir? Biz bilirik ki, qarşı bucaqlar bir-birinə bərabərdir. Avtomatik üçüncü bucaqlar da bir-birinə bərabər oldu. Buradan eynilik götürəcəyik. CD-ni istədiyinə görə burada x. Aşağıdakı üç bucaq yuxarıdakı üç bucağa nisbətini götürürəm. X-in bu bucağın qarşısındakı x-in bu bucağın qarşısındakı 6-ya nisbəti bərabərdir. Bu B bucağının qarşısı ilə D bucağının qarşısı eynidir. 6-nın qarşısındakının 5-ə nisbəti. Çarpaz vuracağıq. 36 bərabərdir 5x. X bərabərdir 7,2. 76-cı sualda nə deyir? Diaqramda A və B çoxluqlarının elementlərinin sayı haqqında məlumat verilmişdir. Sırf A-da olanların 4 misli bunların birləşməsində sayına bərabərdir. Sırf B-də olanların sayını tap. Sırf A-da olanların sayı ilə mənə burada göstərilib. Birləşməsini də elə oradan tapa bilərik. Sırf A-da olanların sayının 4 misli, yəni 2x + 8 vur 4 bərabərdir. Birləşməsindəki hamısını təbii ki cəmləyəcəyik. 5x, 9x, 9 üstəgəl 14. 8x üstəgəl 32 bərabərdir 9x üstəgəl 14. X-ları bir tərəfə, ədədləri bir tərəfə, x bərabərdir 18. Sırf B-dəkini istədiyinə görə burada gətirib x-in yerinə 18 yazacağım. 18 vur 4 üstəgələk 5. O da eləyəcək 72, 77. Sonra 77-ci sual. ABCD düzbucaqlısında AM perpendikulyardır DM. AM perpendikulyardır DM-ə. Aha. AB 6, AM 12. Məndən soruşur ADM bucağı. Bu bucağı soruşur. Baxaq indi. Verilənləri yazanda, bəli, bura 12, bura 6-dırsa, bura 6 kök 3 olur. Niyə? Çünki bura 30 dərəcədir. Bura 60 olmalıdır ki, onda 60-ın qarşısındakı digər katetin kök 3 mislidir. Sonra bura 6-dırsa, bura 6, bura 60-dırsa, bura 30 qalır. Çünki düz bucaqlının biz bilirik ki, bir bucağı 90. Bura 60-dırsa, bura 30 qalır. Avtomatik bura 60 düşür. Cavab 60. Sonra düz xətli yol boyunca 85 ağac əkilmişdir. Hər qonşu iki ağac arasındakı məsafə bərabərdir və nə deyir? C var onların arasında və nisbətdə budur. Deməli, burada əgər 85 ağac varsa, 84 dənə məsafə var, yəni aralıq var. Biz burada 3x-la 4x-i cəmləyib 84-ə bərabər edirik. X olur 12. X 12-dirsə, deməli, bu tərəfdə AC tərəfində 36 dənə aralıq var. Amma bizdən ağacın neçənci olduğunu soruşursa, deməli, 37 üzərinə 1 əlavə edirik. Keçdik 79. Bu sualın izahı bir çox müəllimlər tərəfindən verilib. İti bucağın tənbələnini trapesiyanı iki oxşar üç bucağa ayırır. Deməli, trapesiyanı iki oxşar üç bucağa ayırır. İti bucağının tənböləni, yəni alfa, alfa. Biz bilirik ki, paralel xətlərin, yəni oturacaqları üçüncü xətlə kəsəndə burada alfa olur. Deməli, bu bərabər yanlı burada bir üçbucaq var. Oturacaqları 7 və 28-dir. Avtomatik burada 7 olur. Aha, sonra bunlar əgər oxşar üçbucaqlardırsa, bunların bucaqları bucaq əlamətinə görə getməlidir. Və burada bir kör bucaq var. Bir beta bucağı deyək, qamma bucağı deyək, nə deyək. Bura biz onu verə bilməliyik, çünki burada iti bucaqdır. Avtomatik bura qalır. Bura qamma desək, onda burada alfa olur. Sonra alfa, alfa, alfadırsa biz nisbət götürməliyik. Misal, qammanın qarşısındakı bu tərəfin x deyək, x-in aşağıdakı qammanın qarşısındakı yox, bu nisbət alınmır, başqa bir nisbətə baxaq. Qamma bura demişik ya, mən niyə buranı götürdüm? Hə,
Qammanın qarşısındakı x-in qammanın qarşısındakı 28-ə nisbəti bərabərdir. Nə götürək? Alfanın qarşısındakı 7-ni aşağıda alfanın qarşısındakı x-a nisbəti. Buradan x bərabər olur 196-ya, o da 14-ə. X deməli 14-dür, bura. Yəni, bura 14-dür. Buradakı 3 bucaq, baxın, yaşıl rənglə eləyim. Bu 3 bucaq, bir tərəfi 7, iki tərəfi 7, bir tərəfi 14-dür. Bu da 3 bucaq tərəflərin arasındakı bərabərsizliyə ziddir. Biz bilirik ki, hər hansı bir tərəf digər iki tərəfin cəmindən kiçik, fərqindən böyük olmalıdır. Burada da 14-dürsə, 14 7 ilə 7-nin cəmindən kiçik olmur. Ona görə belə bir trapesiyanın perimetrini tapın deyir. Belə bir trapesiya mövcud deyil, deyə düşünürəm mən də. Sonra 80-ci sualda sahələri bu düsturu ilə verilən düzbucaqlı formasındakı metal lövhədən sahəsi bu olan bir düzbucaqlı formasında hissə kəsildi. Şəkildə verilənlərə əsasən qalan hissənin eni x ilə ifadə edin. Hissənin m enini x ilə ifadə edin. X-in hansı ən kiçik tam qiymətində məsələnin həlli var. S2-ni biz burada vuruqlara ayıra bilərikmi? Baxaq. X kvadratını vuruq çıxartsaq, qalacaq x plus 2. Digərindən də 8-ə ortaq vuruq çıxartsaq, yenə qalacaq x plus 2. X plus 2-ni ortaq vuruq çıxartsaq, x kvadratı plus 8 qalır. Deməli, bunun indi S1-i vuruqlarına ayıraq. Deməli, ümumi S2 lövhəsinin bir tərəfi x plus 2-dir, bir tərəfi x kvadratı plus 2-dir. Bu S1 idi. Daha doğrusu S2. S1-i baxaq görək, vuruqlarını ayırsaq necə bir şey alınır. Buradan x kvadratını çıxartsaq ortaq vuruq, x plus 1 alınır. Buradan da 12-ni ortaq vuruq çıxartsaq, yenə x plus 1 alınır. X plus 1 ilə x2 plus 12. Bu balacanın da, yəni bu S1-in də bir tərəfi budur, bir tərəfi budur. Buradan indi nə edə bilərik? Mən eninə, baxın, bura mən eninə yazsam, böyüyün eninə. Burada x minus 2-dirsə, burada bu şəkildə yazırıq. Daha sonra heç bu şəkildə yazmağa əslində ehtiyac yox imiş. Bizdən o qalan hissə var ha, bu hissənin. Bu hissəyə bu bizdə hansı hissədir? Ümumi S2-dən S1-in çıxılmış hissəsidir. Mən S2-dən S1-i çıxanda, yəni o x kubu, üstə gəl 2x-in kvadratı, üstə gəl 8x, üstə gəl 16. Bundan çıxanda x kubu, üstə gəl x kvadratı, üstə gəl 12x, plus 12. Bunu çıxanda nə qalır? X kvadratı çıx 4x, üstə gəl 4 qalır. Bu da nəyin açılışıdır? X çıx 2-nin kvadratının açılışıdır. Əgər burada bir tərəfi, yəni mən bunun sahəsini tapanda, baxın, buranın sahəsini tapanda, m-i buna vuranda x çıx 2-nin mötərizə kvadratı alıramsa, deməli m-in özü də x çıx 2-nin mötərizə kvadratıdır. Burada da x-in təbii ki, məsafə bilirik ki, müsbət olmalıdır. X ən kiçik 3 olur. Keçdik 81-ci suala. 81-ci sualda nə deyir? Tənliyi ilə verilmiş çevrənin daxilinə çəkilmiş kvadratın sahəsini tapın. Biz birinci bu tənliyin mərkəzlərini tapmalıyıq və radiusunu tapmalıyıq daha doğrusu. Ona görə baxıram burada x-in əmsalı 1-dir. X-in əmsalı 1 olduğuna görə x plus 1-in, daha doğrusu o 2 mislidir də. Deməli, mən bura 2-də 1 yazmalıyam. 2-də 1-in kvadratı. Amma 2-də 1-in kvadratı olmadığına görə mən buradan çıxacağım. Yəni 0,25-i çıxmalıyam.
Üstünə gələcəm. Y-in əmsalına baxıram. -5-dir. Deməli, orada da y çıx 2-də 5-in mötərizə kvadratı var. Yəni 2 tam 5-in. Bu da 0,5-dir. Onun da kvadratı budur. Bunun da kvadratı. Yəni alt tam %25'e də çıxmalıyam ki, buradan doğru bərabərlik alansın və sonda buna bərabər eləməliyəm. İndi bunu bu şəkildə yazaq. Bu 0,25 ilə 6,25'i cəmləyəcəm, eləyəcək. 6,5. 6,5 keçirəcəm digər tərəfə, olacaq 36. Deməli, mənim radiusum 6 imiş. Çevrənin daxilinə çəkilən. Bu çevrənin radiusu 6 olan çevrənin daxilinə bir radiusu 6 olan çevrənin daxilinə bir kvadrat çəksək. Radius 6'dırsa, deməli bu neymiş? 3 kök 2 imiş bunun tərəfləri. Kvadratın sahəsini tap deyir. 3 kök 2'nin kvadratı nə edir? 9, 18. Səhv tapmadıqsa, burada cavab 18 olmalıdır. Bir dənə də baxın. X-in əmsalı 1'dir. Onda olmalıdır o 2'də 1. Daha sonra burada 5 olması üçün 2 misli 5 olmalıdır. 2,5'in kvadratı 625. 2'də 1'in kvadratı da bu. Sonra kvadratın sahəsini tapın. 30'a burada 6, 50 bu eləyəcək 35, 36. Radiusu 6 tapdıq. Radius 6'dır. 6 bura mən 12. Bura 12'dirsə, deməli bura 6 kök 2'dir. 6 kök 2, çünki kök 2 mislidir də bu. Onda bunun da sahəsi olacaq 36 vur 2, yəni 72. Mən burada radiusu belə götürdüyümə görə bayaq səhv cavab almışdım. Burada 2 dənə radius var. Biri bura, biri bura. Diqqətiniz üçün təşəkkürlər.